Siyazen dadlı toyuqların baş sponsorluğu ilə Nuşi Can başladı. Salam, sabahınız xeyir olsun əziz tamaşaçıları, Space kanalının tamaşaçıları, əzizlərim, hər birinizi xoş gördük bu çağda, bu saatda. Cümə günüdür, cümə öz mübarək olsun, keçmiş olsun, ümumiyyətlə başımız sağ olsun. Qardaş Türkiyədə bu hadisələr hələ ki davam edir, inandırım sizi ki, mən belə gəlir ki, artıq bugünə son qoyublar ki, deyəsən, axtarışlar dayanır, deyəsən, bəzi yerlərdə, amma ona baxmayaraq, hələ Şanlı Urfa'da hələ xilas etmə dayanıb hal-hazırda. Bəzi yerlərdə dayanma ehtimalları da var hətta. Bilirsiniz, ümumiyyətlə bizim tələbə balamızdan hələ xəbərimiz yoxdur. Gültəkin bacımızın balasının yəni qohumudur, ailəsinin qohumudur. Ailəsi orada da hal-hazırda, maması hətta gedib o vəziyyəti görüb, orada da xəstəxanaya düşüb. Mən ümumiyyətlə bir daha başsağlığı verirəm Azərbaycan xalqına. Qardaş Türkiyə, həqiqətən də qanımız bir, canımız bir, ürəyimiz Türkiyə iləndir. Bilirsiniz ki, həftəçi 5 gün sizlərlə bərabər, amma artıq 4-cü gündür ki, bizim bu Nuşi Can proqramı, şov xarakteri daşıyan proqram, inandırım sizi ki, yəni qardaş Türkiyə ilə bağlıdır ki, yəni ki, biz matəmə üstünlüyü vermişik, həqiqətən də həmən zənglər vurun, fikirlərimizi bizi ilə bərabər söyləyin, həqiqətən də üzr istəyirəm, insanlar var, yazır ki, ad günləri, şad günləri, xahiş edirəm, hələlik bunları yazmayaq. Çox xahiş edirəm. Amma qardaş Türkiyə ilə bağlı hər bir kəs telefon xəttinə qoşula bilər, öz fikirlərini, arzularını söyləyə bilər. Odur ki, bilənlər bilir, bilməyənlərin sizlərə yadına salım. İnstagram səhifəmizi, telefonumuzu efirindən çox xahiş edirəm. Bir daha monitora gətirək. Ola bilsin ki, bizə bu çağda, bu saatdə təbii ki, zəng eləyən insanlar çox da öz fikirlərini bizi ilə bərabər söyləsinlər. Bizim verilişimizin formatı həqiqətən belədir ki, hər cümə günü bilirsiniz ki, bir şəhidimizin evladına ad günü hədiyəsi olaraq bir şirniyyat, Sara xanım Müzəffər, yəni tort hazırlayır həqiqətən. Amma bu həftə formatı dəyişmişik, qardaş Türkiyə ilə bağlı yəni dəyişmişik. Şəhidimizin ruhu da şad olmazdı, çünki biz gedib harasa o şirniyyatı bəxş eləsək və o ilə bağlı inandırım sizi ki, bax, bu cümə günü artıq bilənlər bilir. İndi ad günü, şad günü keçirmək ümumiyyətlə o hal deyil həqiqətən də. Gələn həftə şəhidimizin evladının, yəni kimə ki tort vermişdik o şəhid evladını, o sujeti də sizə göstərəcək inşallah. Və ondan sonra gələn həftə də düşür ayın 17-sinə və inşallah həmən bir şirniyyatı da həmən o evə Allah qismət eləsin sadəcə. İndidən deyirəm ki, ölüm itim olmasın, tək ki salamatlıq olsun, hər şey yeri yerində olsun və biz o tortu da həmən o ailəyə bəxş edəcəyik. Mən buradan şəhid ailələrini salamlayıram. Qazilərimizə can sağlığı arzu edirəm. Hər zaman biliriz ki, verilişi başlayanda şəhid ailələrini mütləq vurğulamalıyam. Çünki onların analarının, atalarının, ailə üzvlərinin, göz yaşlarını mən görmüşəm rayonlara, tədbirlərə gedəndə dövlət tərəfindən. Təbii ki, bu tədbirlərdə onlara yaxınlaşıram, öz ürək sözlərimi deyirəm, çöhrələrində balaca bir az gülüş, təbəssüm gətirirəm və onları öpürəm, bağrıma basıram. Buradan bir daha deyirəm, əziz şəhid valideynləri, qarşınızda baş əyirəm bir Çingiz kimi və Space kanalı olaraq hər zaman bilirsiniz ki, biz sizi vurğulayırıq, biz sizə minnətdarıq. Həqiqətən də öpürəm sizi, bağrımızı basıram sizi və bilin ki, hər zaman bir sənət adamı kimi sizin qulluğunuzda hazıram və sizin yanınızdayam. Təbii ki, qazilərimiz var, daimi qazilərimiz var, Nurlandı, Rəşaddı, eyni zamanda rayon bölgələndə qazilər var ki, ürəkləri bizi ilə də onları da bağırma basıram. Çünki canlarını bu vətən yolunda qoyublar, bir canları işləmir hal-hazırda. Yəni, onları mən görmüşəm, ona görə də buradan hər zaman qazilərimizi salamlayıram. Cümə günündə, amma ona baxmayaraq yenə Sara xanım Müzəffər bizi ilə bərabərdir. Kövrək balamız.
həqiqətən də gözünün yaşını saxlaya bilmir. İstər sujetlər təqdim olanda, istər şəhid evlərinin ailələrindən sujeti təqdim eləyəndə həqiqətən də mənim canım, ciyərim, əzizim, bizim Space kanalının doğrudan da gözəl xanımı olan, bizim mətbəxin əzizi olan Sara Müzəffər, onun gözəl bir Müzəffər balası var. Buradan öpüb bağrıma basıram. Sara xan, xoş gəlmişsiniz. Çox sağ olun. Maşallah, bilirəm ki, yəni bir arada hədi ehsan pişirdiniz burada bizim üçün. Yəni bütün yəni bəli, ölənlər üçün, yəni onların ruhları şad oldu. Bu günlərdə yenə bizimlə bərabərsiz, xoş gəlmisiniz. Siz bizim əzizimizsiniz. Nuşcan proqramının daimi gözəl bir aşbaz xanımısınız, şirniyyatçı xanımısınız. Sizin simanızda Məmməd Anad xanım başda olmaq şərti ilə hamını Bərdədən orada şirniyyatçı xanımların hər birini salamlayıram. Bilirəm, onların da ürəkləri həmən o Türkiyə iləndir, qardaş Türkiyə iləndir. Artıq efirlərdən də görürük ki, nə lazımdırsa Azərbaycan həqiqətən də nələrsə göndərib Türkiyəyə. Çox sağ olsunlar. Əlimizdən gələni nəsə eləmişiksə, halal xoşları olsun inşallah. Həqiqətən də biz halal deyirik. Qardaş Türkiyə. Sara xan, bir daha xoş gördük. Salamlaşaq, siz də deyin, nə hazır edəcəksiniz bu günləri də. Xoş günlərdə görüşək. Amin, amin. Ağır günlərimiz, çətin günlərimiz son olsun. Bugün Qarabağ kətəsi və südlü çörək hazırlayacağım. Əslində, xəmirləri eynidir. Yəni, bu məclislərdə verilir də, yenə elə ehsan kimi sayılır. Bəli, ehsan olaraq süd çörək və Qarabağ kətəsi hazırlayacağım. Xəmirləri eynidir, sadəcə olaraq birinin içliyi var, biri sadədir. İndi xəmirini hazırlayacağım və pişirərik. Ölənlərin ehsanı olsun. Amin inşallah. Yavaş-yavaş siz işinizi görün. Bildiyimə görə hələ o Gültəki xanımın ailə üzvlərindən o evlad hələ ki orada tapılmayıb, eşitdiyimizə görə. Yəni, maması da gedib ora o çöküntünü görəndən sonra həmən o anası da deyəsən vəziyyəti yaxşıdır. Gedib orada o uçqunu görüb, o vəziyyəti orada görüb, bütün yəni oradakı vəziyyəti halı pisləşib, yəni onu xəstəxanaya yerləşdiriblər. Allah heç bir ananı balası ilə sınağa çəkməsin. Çox çətin bir vəziyyət. Amin, amin inşallah. Çox sağ olun. Dünyasını dəyişənlərin artıq 17 mini keçib, əziz tamaşaçılar. Çoxdur, həqiqətən də çoxdur. Bu qardaş Türkiyədədir. Həqiqətən də canımız bir, qanımız bir, soyumuz bir, ünvanımız bir. Həqiqətən də qardaş Türkiyə, yəni bir daha deyirik ki, başınız sağ olsun. Bizim bir əmrəmiz var. Əmrə balamız, əzimiz, daimi bizim mətbəxtə, xarici mətbəxtlərdən tutmuş tərlərin də qonağı olub. Onun da qardaşının yoldaşı o tərəfdən qohumlarıdır. Yəni, onun da heç vəziyyəti yoxdur, deyəsən, dağıntılar altındadır. Allah yardımcı olsun, bir sözlə deyirəm, həqiqətən də ürəyimiz qardaş Türkiyədədir. Dünəndən də baxırıq ki, Cənab Ərdoğan həqiqətən də Cumhurbaşqan dünəndən gəzir, həqiqətən də orada o insanlarla görüşür, insanların göz yaşı həqiqətən də onun da göz yaşını gördü ki, o ailələrə necə sadiq olan insandır. Bütün nazirlər həqiqətən də Cənab Ərdoğanın yanındadır, heç biri də evinə də getmir həqiqətən də doğrudan da hər bir əyalətdə həqiqətən də işlərini yönləndirirlər və təbii ki, insanlarla da, oradakı axım olan insanlarla da, oradakı yaralıları görərlər, onlara şərik olurlar dərdlərinə. Of, yeri gəlmişkən, dünən xəbər verildi ki, xəstəxanalarda 2000 Azərbaycanda yer hazırlanıb hal-hazırda. Türkiyədən olan yaralılar gətiriləcək yəqin ki, bura inşallah, təki salamatlı olsun. Bunu da Cənab Prezidentimizin səyi nəticəsində olub ki, qardaşlıq eləyir devlətimiz tərəfindən həqiqətən də ölkə başçımız Cənab Prezidentimiz İlham Əliyev cənabları sağ olsun ki, həqiqətən də bu addımı atıb, çoxsa olsun minnətdarıq həqiqətən də o addımlara biz də qoşulur. Təbii ki, o yaralılara biz də mütləq gedib baş çəkərik inşallah. Bundan 20 gün əvvəl təbii ki, Xoyda bilirsiniz ki, Cənubi Azərbaycanda Azərbaycanlılarımızın kompakt yaşadığı yerdə, ərazidə həqiqətən də zəlzələ olub deyirlər. O qardaşlarımıza da soyuq altında istilik olmayan həqiqətən bu çadırlarda hal-hazırda qalırlar. Bu İran ölkəsi, Allah onlara da kömək olsun, həqiqətən də ölkə olaraq yaxşı baxmırlar həqiqətən də.
belədir də, neyini? Amma biz tapşırdığımızı tapşıraq, Allaha tapşıraq, biraz səbirli olmaq lazımdır. Mən buradan bir daha həqiqətən dualarımızı eləyək. Siz də çalışın, hər bir xalq, Azərbaycan xalqı, xüsusilə hacılar, çünki insanlardan bir neçə pillə Tanrıya yaxın olan insanlardır, Kəlbəlilər, Məşədilər. Yəni, üzümü tutaram sizlərə ki, hər namazınızda mütləq namaz qılın və ehtiyac var ki, türk qardaşlarımıza, bacılarımıza dəstək olaq, dualar eləyək. Hələ ola bilsin ki, hələ də ola bilsin ki, sağ olan insanlar var, həqiqətən də dözüblər. O yerdə, o soyuqda, o şaxtada həqiqətən də keçmiş olsun. Vallahi, bilirsiniz ki, qar dayanmır, o şaxta dayanmır. Buranın özündə elə gecəni bir dərəcə olur, Bakının özündə. Sonra səhərə görürsən ki, 0 dərəcəyə düşür. İndi hal-hazırda 1 dərəcə müsbətdir. Yəni, buradan bir daha qardaş Türkiyə. Çünki bizə baxan insanlar var, daimi bizə yazan insanlar var. Türkiyədən, qardaş İsraildən, eyni zamanda Rusiyadan. Hər bir yerdən həqiqətən də, bax, bu saatda, bu saatda bizə yazırlar ki, Çingiz müəllim, sizə baxırıq. Hətta dünənləri İsraildən bir neçə yəhudi bacı qardaşlar var ki, yazırlar ki, Çingiz müəllim, o cür şux proqramımız bilirik ki, siz də, biz də, hər birimiz doğrudan da ürəyimiz qardaş Türkiyə iləndir. O cür şux xarakteri daşıyan Nuşican proqramı, yəni sizin bu üzünüz də var ki, bax, belə də apara bilirsiniz. Təbii ki, illərləndir ki, biz bu sənətdəyik. Belə də görmüşük, elə də görmüşük, amma ona baxmayaraq biz çalışırıq ki, ürəyimiz, başımız, canımız məhz qardaş Türkiyədir bu dəqiqə. Türkiyə ən böyük dəstəyi yeri gəlmişkən Azərbaycan və təbii ki, ikinci yerdə İsraildir həqiqətən də. Bunu ən böyük niyyət bu iki dövlətdədir ki, həqiqətən də bax, bu dəqiqə dəstəklərini itirmirlər. Göndərirlər, nələr lazımdırsa, nələr edirlərsə, çoxsa olsunlar, həqiqətən də minnətdarımı bildirirəm. Dünənki məlumata görə geri gəlmişkən, Azərbaycan xilas ediciləri 44 nəfəri sağ olaraq, demək, dağıntılardan xilas ediblər. Həqiqətən də bunu Azərbaycanın, yəni Fövqəladə Hallar Nazirliyinin komandası yəni bunu edib və bundan da qürur duyuruq ki, artıq 44 nəfəri bizim Azərbaycan vətəndaşları həqiqətən də qardaş Türkiyədə bu əməyi, bu işi görüblər. Ona görə minnətdaram bizim həqiqətən də. Bundan başqa yardım aksiyası yenə təşkil olunur həm Heydər Əliyev fondundan, həm Türkiyə səfirliyi tərəfindən, dünən də biz elan eləmişdik, yalnız nələrdir, dünən yalnız 20 tir dünənləri yük avtomobili getmişdi, yəni yardım getmişdi ora. Amma biləsiniz, dünən bunu elan eləmişdik həqiqətən də, amma bilin, artıq qiyimlər dayanıb, yəni əsasən bu dəqiqə texnika avadınlıqlar lazımdır, tibbi avadınlıqlar, dünən yəni qeyd edirik, tibb dərmanlar lazımdır, həqiqətən də qardaş Türkiyə, isti çadırlar lazımdır, elektrik cəhətdən qırızdırıcılar lazımdır, həqiqətən də. Fərqi yoxdur, istənilən nələrsə varsa, ləvazimatlar mütləq, yəni ora yardım etmək lazımdır. Dünən də mən nömrələri mən xatırlatmışdım, bir şeyə arzulayırıq ki, anlayırıq ki, həqiqətən də hal-hazırda, Pal-paltar aparmaqdansa həqiqətən də azca da olsa iyanə edin. Yəni, maliyyə cəhətdən imkan varsa həqiqətən də fondun özünə, Heydər Əliyev fonduna yardım eləyə bilərsiniz. Ümumiyyətlə, tək adamın həqiqətən də gücü çatmazsa, yəni, ümumiyyətlə, bir neçə tip avadanlığı almağa həqiqətən də bu belədir. Amma həqiqətən də o pullar, o paralar yığıldıqca, son böyük avadanlıqlar alıb göndərmək olar. Ona görə dünən də mən xatırlatdım, yəni ki, nömrələri göstərdim sizə ki, bax, bu nömrələrə həqiqətən də yardım eləyə bilərsiniz də, İnstagram səhifəmə, WhatsApp-ıma da qoymuşam ki, yəni yardım üçün bu nömrələr var ki, qardaş Türkiyəyə yardım eləyə bilərsiniz. Yenə bir daha vurğulayıram, cümə gününüz mübarək olsun, tezliklə bu bəla, ümumiyyətlə, qardaş Türkiyədən, ümumiyyətlə, Azərbaycandan uzaq olsun, həqiqətən də canımız bir, qanımız bir olan Türkiyə, Azərbaycan sizi inəndir. Necə ki, 44 günlük müharibədə siz
qardaş Azərbaycanla idiniz. Biz də yenə sizin yanınızdayıq. Həqiqətən də bu belə olmalıdır. Biz bir-birimizə dəstək olmalıyıq, dayaq olmalıyıq. Nuşican proqramı da bizim bilirsiniz ki, sponsorlarımız sağ olsun ki, bax bu çağda, bu saatda həqiqətən də bilirəm ki, sizə də yardımlar ediblər. Eyni zamanda bizim də verilişə yardım olur ki, həftə ki, 5 gün mən sizin huzurunuzda oluram. İnşallah şənbə bazar biliriz ki, istirahət günümdür. Allah nəsib eləsin ki, heç olmasa xoş istirahəti eləyə bilim. Həqiqətən də amma beynim, bütün düşüncəm, ailəmlə bərabər həqiqətən də. Ömürgül yoldaşım, qızım, evladım, gəlinim, nəvələrim həqiqətən də hər gün bunu fikirləşirik ki, bu tezliklə bu bəla uzaq olsun. Və bilirəm ki, bütün evlərdə bu insanlar bu duaları eləyir, bu fikirləri söyləyir. Amma şənbə və bazar günü bilirsiniz ki, Tərlanın və digər layihəsi Mətbəx İşim efirə gedir. Efirə gedir. Hələlik aparıcı orada Aysel xanımdır. Amma sabah da inşallah maraqlı bir efir olacaq Allahın izni ilə. Amma Şəki mətbəxindən olacaq inşallah. Yenə də əsas odur ki, Türkiyədəki zəlzələ təbii ki, oradakı vəziyyətlə bağlı hələ ki biz gülə bilmirik. Həqiqətən də, inanın ki, mən buradan deyirəm, mən küçəyə də çıxanda, bir mağazaya gedəndə, hansısa bir tədbirdə olanda insanlar deyir mənə ki, Çingiz müəllim, siz necə çönmüsünüz? Həqiqətən də fikriniz necə qardaş Türkiyənin yanındadır? Bu belə də olmalıdır, biz oynamırıq. Yəni, biz o hadisə ilə yaşayırıq həqiqətən də. Amma bizim sənətimiz aktyor sənətidir. Bilirsiniz ki, illərdir ki, 38 ildir ki, akademik musiqi ilə teatrda çalışıram. Amma ona baxmayaraq, televiziya fəaliyyətlərim çox böyüdür. Yəni, bütün televiziyaları gəzə-gəzə, amma Space kanalı mənə doğma olduğuna görə, buranın rəhbəri də məni dəvət edəndən sonra həqiqətən də burada neçə-neçə mənim layihələrim olub ki, sonuncu artıq bu 5 aydır ki, bu layihəmizin Nuşican proqramı davam edir. İnsanların könlüncə olursa, insanların zövqüncə olursa, həqiqətən də mən bir Çingiz özümü xoşbaxt sayıram. Bu saatda, bu çağdan Nuşican proqramı həftə içi 5 gün yenə sizlərlə bərabərəm. Şənbə bazar, Allah nəsib eləsə biraz dincəlim. Amma dincəlmək ki, fikrim yenə oradadır, kanallara baxırıq fikirlərimizi, dərdlərimizi o telefonla, bu telefonla, yəni qardaşlarla, dostlarla danışırıq ki, tezliklə keçmiş olsun bu hadisə, oradan hələ də ola bilsin ki, o zirzəminin altında qalan insanların ola bilsin ki, hələ də nəfəsi gəlirsə Allaha tapşırıq inşallah, nəfəsləri gəlsin, onları oradan xilas etməklə bir təhər çıxartsınlar. Həqiqətən də orada zərər çəkən insanlar çox oldu, mallarını, mülklərini, pullarını, qızıllarını, hər bir şeyləri evlərin altında qaldı, hətta özləri də dünyalarını dəyişdilər, amma və belə, elbələliklə, mənim əzizlərim, verilişimizin baş sponsoru Siyəzən Dadlı Toyuqlarıdır. Siyəzən Dadlı Toyuqları 1984-cü ildən bəri ağzınızın dadına uyğun məhsullar istehsal edir. İstehsal prosesində keyfiyyət, gigiyena qaydaları və üzü qibləyə halal kəsim normalarına xüsusi diqqət göstərdiyi üçün illərdir ki, hər kəsin sevimlisidir. Siyəzən Dadlı Toyuqları keyfiyyət üzrə sertifikata, kəsim prosesində müasir standartlara, halallıq üzrə hər il yenilənən sertifikatlara sahibdir. Yeməklərinizin əvəz olunmazdadır təbii ki, Siyəzən Dadlı Toyuqlarıdır. Minnətdara təşəkkürümüzü bildiririk həqiqətən də Siyəzən Dadlı Toyuqlarına. Adı kimi dadı da çox dadlıdır həqiqətən də alın siz də istifadə edin. Oba Market-ə dərin təşəkkürümüzü bildirir ki, həqiqətən də 3 fevraldan 16 fevrala dək çox böyük endirimlər var həqiqətən də Oba Market-də. Oba dedikdə, bax, inandırım siz ki, gedirsə Oba Market-ə hal-hazırda bu fevral ayında düz 3-dən 16-sına qədər Oba Market-də, bax, bir demək, 1 litrlik Zateya günəbağan yağı cəmi 3 manat 95 qəpiyə. 200 qramlıq tez pleşə, çayların növləri, 2 hərisinin və Samrayz qara çay çeşidləri var. 3 manat 35 qəpiyə cəmi, 2 kilo 500 qramlıq lobe yuvucu tozu 4 manat 49 qəpiyə. 500 millilik Eldor şampununun çeşidləri isə cəmi 4 manat 99 qəpiyə əldə edə bilərsiniz. Həmçinin 9-dan 12 fevral tarixinə qədər Oba Marketlərdə
Golden almanın 1 kilogramı 1 manat 35 qəpiyə əldə edə bilərsiniz. Limon kilogramı isə 1 manat 85 qəpiyə. Kələmin 1 kilogramı isə cəmi 49 qəpiyədir. Odur ki, siz də yolunuzu obadan salın ki, yüzlərlə məhsullardan yüksək endirimlərdən yararlanın. Bizim harika sponsorumuz var. Harika seçilən makaron və un brendi də həqiqətən də. Onun həm qablaşdırılması, həm makaronları ayrı-ayrı peşəkarlar tərəfindən sevgi ilə hazırlanıb. Bu səbəbdən harika makaronların dadı ilə seçilir. Bundan sonra bütün şorbalar, bütün yeməklər harika olacaq. Bu balaca paketlərdə böyük sevgi var, harika sevgisi. Təşəkkür edirəm sponsorumuza. Biz sizinlə bərabər reklamlara ayrılırıq. Reklamlardan sonra həmən sizinlə bərabərik. Nuşican deyirəm, Azərbaycan. Başımız sağ olsun. Siyazən dadlı toyuqların baş sponsorluğu ilə Nuşican reklamlardan sonra davam edəcək. Təşəkkür edirik. Bu hal-hazırda bu dəqiqə yenə bizə yazırlar, bizə fikirlərini söyləyirlər insanlar. Famil daimi tamaşaçımız deyir ki, Çingiz müəllim, ürəyimiz qardaş Türkiyədədir, başımız sağ olsun. Həqiqətən də bizim Akademik Musiqili Teatrın aktyorları Şaban Cəfərov bu dəqiqə yazır ki, Çingiz əmi, həqiqətən də başımız sağ olsun, qardaş Türkiyənin hər zaman yanındayıq. Telefon xəttində tamaşaçımız var. Salam əleyküm. Salam əleyküm. Eşidirəm sizi, buyurun. Salam Çingiz müəllim. Salam, salam. Çingiz müəllim, çox pis hərəkət, çox pis problem, çox pis həqiqətən elədir. Türkiyə belə fələkətlə üzləşdi. Onlar bizim qardaşlarımızdır, bacılarımızdır, analarımızdır, balalarımızdır. Çox pis olmuşuq burada, gözümüzün yaşı qurumur. Biz də onlara dəstək oluruq hər tərəfli, hər cürə. Bəli, bilirsiniz, təbii ki, bu Allahın bir imtihanıdır. Hər bir kəsin, hər bir ölkənin başına gələ bilər, elə bizim də başımıza gələ bilər. Həqiqətən də Allahdan səbir diləyək, sadəcə. Düzdür, səbir. Allah səbir versin hamısına. Amin. Allah ölənlərə rəhmət eləsin, yaralılara can sağlığı, tezliklə Allah şəfa versin. Bir dənə odur, 4 dənə tələbəmiz, azərbaycanlı oğlanlarımız qalıb orada, uçuq altında. Onlardan hələ bir xəbər yoxdur, çox ürəyimiz ağır yer onlara görə. Mənim nəvəm də eski şəhərdə oxuyor. Biz də çox pis olmuşuq, hələ də qorxu içindəyik ki, birdən orada da nə sədə olar. Həqiqətən də, bilirsiniz, mən sizə söz deyim sizə, mən valla ayrı seçkili eləmirəm, hər bir qardaş Türkiyədə bizimdir, elə bizim evlatlarımız, bizim əzizlərimiz, axsaqqallarımız, ağbirçəklərimiz də. Hal-hazırda bir şey qeyd edelim ki, bizim Gültəkin xanım, şirniyatçı xanımımız həqiqətən də Qubadlıdan olan, qəşək burada da bir plov hazırlamışdı, Qubadlı plovu, onun batısının evladı hal-hazırda oradadır, onun dostlarından bir kişi tapılıb, hələ o uşaq özü tapılmayıb, hələ deyirlər, hətta anası gedib Türkiyəyə o vəziyyəti görüb ki, qazıntının altında və ondan sonra ürəyi də gedib, onu aparıblar orada təcili yardımla, hal-hazırda orada xəstəxanadadır. Allahdan şəfa diləyirik anasını, tezliklə bizim o gül balalarımız, türk balalarımız tapılsın hamısı. Mənim nəvəm də eski şəhərdədir, orada oxuyor, 6 aydır gedibdir. Çox qorxu içindəyik, nə bilim, başımız sağ olsun. Amin, Allah qorusun. Allah qorusun gerkiləri də. Bundan sonra adı belə şeylər olmasın, belə üzləşməyə yetinə, belə problemlərlə. Çox sağ olun, çox sağ olun, minnətdaram bax bu zəngüzə görə, həm fikir olduğumuza görə, bizə qoşulduğumuza görə. Həqiqətən də görürsünüz ki, yenə bir daha vurğulayıram ki, bu cür qaynar proqram qardaş Türkiyə ilə bağlı təbii ki, biz o vəziyyətdən çıxmalıyıq. Həqiqətən də fikrimiz, dərdimiz, sərimiz, çünki hər birimizin beyni, düşüncəsi, ürəyi bu dəqiqə hal-hazırda qardaş Türkiyədədir. Mən həmişə yeri gəlmişkən vurğulayıram ki, biz azərbaycanlılar, türklər, çox humanistik, həqiqətən də. Bu, doğrudan da belədir, həqiqətən də. Bax, dünənləri yeri gəlmişkən, bir paylaşım, bir xəbəri paylaşım elədi ki, Ermənistan 50 nəfər, 57 nəfər adam göndərib, xilas edici göndərib ora. Amma bir neçə saat keçdi üstündən, erməni sifəti açıldı. Həmin o partiyadan, hakim partiyadan olan başqa bir deputat, yəni çıxış elədi ki, niyə mən türkü xilas eləməliyəm? Türk mənim düşmənimdir. Mənim üçün ən yaxşı türk
ölü türkdür. Siz fikir verirsiniz, mən evlatlarımı da deyir, yani belə bu tərbiyə ilə böyülmüşəm. Siz təsəvvür edin ki, şəhərdə cəmaatdan müsahibə alıblar. Cəmaat deyir ki, bəli, türklərə, Türkiyəyə yardım, yeməklər, qidalar göndərmək lazımdır. Amma zəhərləyib göndərmək lazımdır. Siz təsəvvür edin, bunların iç yüzü bax necə açılır, necə açılır. Qara, nə bilim valla, mən bilmirəm milləti adlandıraq onları, adlandırmayaq onları. Yəni, millət olaraq, bunlar ümumiyyətlə başdan elə demək ola bilər ki, xarabdırlar. Danışa-danışa həqiqətən də əsəbləşirəm. İnanın ki, inanın, hər gecə mən ailəmlə bərabər bu fikirləri eləyirəm və inanıram ki, yüzlərlə, minlərlə ailələr bizim kimidir. Yəni, həqiqətən də fikir eləyirlər ki, başqa proqramlara baxmırlar. Həqiqətən də məhz bu hadisələri izləyirlər ki, görəsən nə olacaq, görəsən yenə oradan bir körpə tapılacaq, həqiqətən də görəsən oradan bir axsaq qalmı, ağ bir şey mi deyim, nə bilim, bir orta bir yaşlı insan, ümumiyyətlə bir nəfəsi olan bir insan ümumiyyətlə oradan tapılacaq, hamımızın dərdi səri həqiqətən də oradadır. Bir daha yada salıram ki, həqiqətən də qeyd eləmək istəyirəm ki, başımız sağ olsun, başınız sağ olsun qardaş Türkiyə. Dünəndən əmrəmizə zəng edirəm, nəsə telefonu da götürə bilmir, bilmirəm nə məsələdir. Onun da bilirəm ki, başı qarışıqdır, qohumları yəni pis vəziyyətdədir orada. Hətta biz telefonla da söhbət elədik Əmrənlə. Artıq gördüm, Əmrə heç özündə deyil, həqiqətən də ailə üzvləri, qardaşının ailə üzvləri də deyirlər ki, haradasa o hansısa bir binanın altında, uçurumun altında qalıblar. Zarafat döyür, bir daha buradan vurgulamaq istəyirəm ki, Fövqəladə Hallar Nazirliyinin komandası Bakıdan, Azərbaycandan gedən komanda 44 nəfərə yaxın oradan insan çıxardıb. Həqiqətən də bu ilə də qürur duyuruq ki, bizim ölkəmizdən gedən xilas edicilər çoxsa olsunlar ki, həqiqətən də öz canları ilə də oynayıblar. Təsəvvür edin ki, o yükün altına girəndə təsəvvür edin, ola bilsin ki, o yük düşə də bilərdi onların üstünə. Hətta bilirəm ki, Türkiyədə elə xilas edicilər olub ki, onlar ora girəndə artıq o yükün altında qalıblar. Ondan sonra bilmirəm, indi salamatı çıxan olub, çıxmayanı olub həqiqətən də hər gün. Dünyasını deyişənlər də olub, həqiqətən sağ çıxanlar da olub o xilas edicilərdən. Allah qorusun, bir sözlə deyirəm, Allah bu bəladan tezliklə milləti, xalqı, ümumiyyətlə Türk dünyasını Allah Taala tezliklə bu bəladan uzaq eləsin. Bugün cümə günüdür, bir daha yada salıram. Dua eləmək lazımdır. Çoxlu dua eləyin, əziz müsəlman əhli, Azərbaycan xalqı, Türk xalqı. Həqiqətən də dualarımızı əsirgəməyin, namazlarımızda dualarımızı əsirgəməyin tezliklə. Orada o yükün altında qalan, o zirzəminin altında qalan insanlar tezliklə azad olsunlar artıq. Çünki vaxt gedir, vaxt getdikcə də bilirsiniz ki, orada qalan insanlar var ki, nə su görürlər, nə çörək görürlər, nə işi görürlər. Sadəcə bir balaca yerdə də, dar bir yerdə qalıblarsa, oradan onları hayliyəndə, ses eləyəndə, onların orada balaca bir azartısı səsi də gələndə tez çalışırlar ki, onları oradan xilas eləsinlər. Dünəndən mənim həmkar dostum Rəhman Rəhmanovla Respublika Əməkdar Artısı, biz gecəni də danışırıq həqiqətən də. O da şəkillər göndərir ona, mən fikirlərimi göndərirəm ona. Görəm, onu da gözünün yaşı dayanmır həqiqətən də. Gecə biz sənət dostları bir-birimizlə yazışırıq ki, niyə belə olsun? Allah tezliklə bu bəladan xalqımızı azad eləsin inşallah, tezliklə. Telefon xəttində Bərdədən bizim şirniyyatçımız, çox ali cənab xanım, mənim bacım olan Mətanət xanım telefon xəttindədir. Mətanət xanım, salam beləkim. Sabahınız xeyir olsun. Canım mənim, necəsiz? Sağ olun, çox sağ olun, siz necəsiz? Sabahımız açılıb, amma xeyriyyə də açılmır da hələ ki. Hə də, çox gəlginlikdir. İnşallah tezliklə bəladan uzaq olaq. Eşidirəm sizi, canım mənim. Başda Emrə bəy olmaqla bütün türk qardaşlarımıza başsağlığı verirəm. Onların dərdi bizim dərdimizdir, bunu hamımız bilirik. İnan Allah'a, Bərdədə otursan da adam bilmir ki, nə cürə kömək eləsin. Necə eləsin, düzdür, burada da yardım fondları var, elədiyimizi eləmişik. Yaxından tanısam Əmrə bəyə özüm zəng vurub başsağlığı verərəm. Türk qardaşımız da bizim. Alo. Eşdirəm sizi, eşdirəm Mətanət. Danışmaqda özünüz görürsünüz ki, çətinlik çəkirəm. Bilmirsən nə deyəsən, həmişə hali, köylü, danışan, gülən. Məsələn, mən indi adam çətinlik çəkir danışmağa. Həqiqətən elədir, həqiqətən Mətanət xanım. Allah betərin betərindən saxlasın. Allah cəmi cümləmizi qorusun.
Amin. Bilmirəm, heç cürə həqiqətən televizordan adam əl çəkə bilmir, internetdən əl çəkə bilmir, gözümüz qalıb ancaq orada. Ölümü sayı gördükcə mən inan Allaha dəhşətə gəlirəm, say çoxaldıqca. İnanıram. Necə kömək lazımdır, nə cürə kömək lazımdır adam bilmir. Hərə öz payına düşən kiçicik bir köməyi bilmirsən ki, necə eləyəsən. Mən hətta Mətanət xanım, Türk səfirliyinin bizim nümayəndə var idi ki, Türk qardaşımız, yəni o nümayəndə ilə biz söhbət elədik ki, ola bilsin Sinan Qartalla bir söhbət etdik telefondan, dedim bəlkə bizim yəni şirniyyatçımız Mətanət xanım orada gözəl bir komandası ilə bəlkə şirniyyat hazırlayaq, göndərək. Yəni onlar bildirdilər ki, o şeylərə ehtiyac yoxdur. Yəni o 4-dən 2-3 gün bundan qabaq olub yəni bu söhbət pal-paltar deyirdi. O da artıq onlar da dükəndi. Yəni artıqlaması ilə orada pal-paltar var. Yəni fikirlərimizi bölüşdük. Ümumiyyətlə yəni isti ədyal sonra söhbət elədik, yorğan, müəyyən o peşlər mi deyim, qaz mı deyim. Yəni bu şeylər hal-hazırda daba dərman lazım idi. Mətanət xanım çox sağ olun. Sağ olun Sara. Öpürəm səni də. Sariya da çox təsir edir, danışırıq hamımız belə canlı da, onu hamımızda da, hamımızda elə bir susqunluq, solğunluq var bizim qrupda da. İstər istəməz adamı yüreğe açılmır, əl açılmır. Göstərməsin. Amin, amin. Heç bir ananı gözü yaşlı qoymasın, heç bir uşağı bəli, kimsəsiz bəli, qoymasın. Allah, yenə deyirəm, cəmi cümləmizi qorusun, Allah hər kəsə səbir versin, Allah betərindən saxlasın. Bir tikə soğanımız olsun, çörəyimiz olsun, ona min şükür eləmək lazımdır. Amin inşallah. Çox sağ olun Mətanət xanım. Sağ olun, var olun. Minnətdaram, minnətdaram sizə Zəngiyüzə görə. Hal-hazırda bizim Bərdə şəhərindən, Bərdədən həqiqətən də Mətanət xanım bizim şirniyyatçımızdır ki, Zəngilədə öz fikirlərini bizimlə bərabər bölüşdü. Sizə təşəkkürümü bildirəm, dərin. Buradan Bərdəni qucaq dolusu salamlayıram. Eşq olsun Azərbaycan xalqına, eşq olsun Türk xalqına və keçmiş olsun inşallah. Bugün Sara xanım, Müzəffər bizimlə bərabərdir. Bir daha deyir ki, kəti eləyir, ehsandır yenə. Ondan sonra şəkər çörəyidir ki, həqiqətən də bu ehsanlarda verilir. Artıq biz 4-cü gündür ki, bu misiyanı davam elətdiririk. Bilirsiniz ki, ehsan kimi burada Space kanalında, yəni balaca da olsa ehsan hazırlayır. Bizim operatorlarımız, rejissorlarımız, səs rejissorlarımız, yəni Tərlanım mənim burada eyni zamanda. Həqiqətən də balaca fikirli-fikirli verilişdən bitəndən sonra həqiqətən də. Hətta istəyiriz ki, heç nə yemirik, eləmirik bu çağlarda, bu saatlarda. Belə yemək istəsək də belə təbii ki, ürəyimiz qardaş Türkiyənin yanındadır həqiqətən də və ondan sonra bir veriliş bitəndən sonra otururuq burada komanda ilə bərabər təxminən bir yarım saata yaxın elə danışırıq fikrimiz, dərdimiz, sərimiz məhz qardaş Türkiyənin yanındadır biləsiz, həqiqətən də bilin. Yenə deyirəm, başımız sağ olsun həqiqətən də. Dünəndən yenə efirlərə baxırıq. Hətta dünənləri bir körpə balanı nə tər oradan çıxartdılar, necə o vəziyyətdə çıxartdılar. Uşaq əsirdi həqiqətən də. Şükürlər olsun ki, uşaq salamat idi həqiqətən də. Əllərin də deyirdi ki, ağabbağdı həqiqətən də. O uşağı götürəndə, hətta o xilas edici türk qardaşımız onu xilas eləyəndə nə qədər ağladı. Bu göz yaşlarını gördük həqiqətən də. Bizim Nazlı xanım nömrə 1 komandasının döyünən ürəyi xəttədir. Şükür olsun ki, Nazlı xanımın səsini eşidək. Nazlı xanım, salam elə ki. Salam, salam. Hər vaxtınız xeyir, Çingiz müəllim. Necəsiz, ay Nazlı xanım? Belə Allaha şükür. Bugünümüzə də şükür. Siz necəsiz? Vallahi inanın ki, elə eyni sizin vəziyyətdəyik. Siz təsəvvür edin ki, çünki eyni milləti, eyni dərdimiz var, eyni soyumuz var həqiqətən də. Özünüz bilirsiniz ki... Baxıram, izləyirəm həqiqətən də, yəni içdən üzüldüyünüz hiss olunur. Səsinizi eşitməyə çox sevindim. Eşidirəm sizi, fikirlərinizi söyləyin. Yəni, bəzi fəaliyyətləriniz var sizin. Mən belə sizin fikirlərinizə qoşuluram. Valla, əlbəttə ki, hamımızın acımızdır. Nə deyək, biz ancaq dua eləyə bilərik, əlimizdən gələni gərək əsirgəməyək. Allah millətimizi qorusun. Allah kömək olsun. Nazlı xanım, eşitdiyimə görə hansısa sizin bu fəaliyyətləriniz oldu bu hadisə ilə bağlı. Nələr eləyə bildiniz? İndi istəmirəm burada açıqlayım. Yox, yox, ümumiyyətlə nümunə kimi deyirəm sadəcə. Müəyyən insanlar eşitsin sizi. Yəni, yaxşılıqları paylaşmaq lazımdır həqiqətən də. Biz də yəni yenə də komanda nömrə 1 olaraq əlimizdən gələni əsirgəmədik. Mən hamını çağırıram bu işə, yəni hər kəs əlindən gələni əsirgəməsin.
En azından kimisə nəsə eləməyə imkanı çatmırsa, heç olmasa dualar eləsin. O da eləyir. Yani Türk xalqı da bizim xalqımızdır. Onlar üçün də həqiqətən də biz acıyırıq. Nə bilim, neynəsək də sözsüz ki, indi bəziləri düzdür, bəzən qınıyırlar ki, məsələn, Türkiyə o haldadır, kimsə hansısa işini dayandırmır. Mənə elə gəlir ki, hamı yenə də işində, gücündədir, amma o demək deyir ki, biz acı çəkmirik. Yəni, o deməkdir ki, biz unutduq o hadisələri. Onsuz da o bizim qəlbimizdədir. Bir insanlıq halı olaraq hamımıza yəni təsir eləyir. Allah kömək olsun, Allah sizdən də razı olsun. Valla, mən fəxr eləyirəm. Həqiqətən bu Space kanalı olaraq, doğrudan da bu neçə vaxtı mən izləyirəm, zəng vurmasam da yəni izləyirəm. Görürəm ki, hiss olunur ki, içdən siz acıyırsınız yəni, bu olan hadisələrə. Əlinizdən gələni siz də əsirgənirsiniz. Estağfurullah, bəli. Çox sağ olun, Nazlı xanım. Allah köməyiniz olsun. Sağ olun. Hər zaman yanımızda olasınız, ailəvizin yanında olasınız, evlatlarımızın yanında olasınız. Amin, həqiqətən inşallah. Biz sizə çox öyrəşmişik. İnşallah gələn günlərimiz yaxşı gəlsin. Amin, Allah amin. Allah bir də yaşatmasın. Amin. Çox sağ olun, çox sağ olun minnətdaram zəngüzə görə. Bax, belə bizim alicənab Nazlı xanımımız var. Həqiqətən də, bax, belə peşəkar xanımlardır ki, həqiqətən əllərindən gələni bilirəm ki, əsirgəməyiblər də onlar. Mən bunu izləmişəm, bilirəm. Çox sağ olun Nazlı xanım, minnətdaram, bax, zəngüzə görə. Təbii ki, hər bir Azərbaycanlının düşüncəsində, beynində yalnız qardaş Türkiyədir bu dəqiqə. Bugün cümə günüdür, əziz analar, bacılar, eyni zamanda qardaşlar, bilirəm ki, cümə günündə məscidlərə gedirlər, namazlar qılırlar və inanıram ki, hər bir müsəlman əhli, hər bir Azərbaycanlı eyni zamanda dualarını əsirgəməyəcək qardaş Türkiyə üçün. Telefon xəttində deyirlər, yenə tamaşaçımız var. Salam belə ki. Sabahınız xeyir olsun, Cengiz müəllim. Eşidirəm sizi, buyurun. Sabahınız xeyir. Sizi narahat eləyən, daima tamaşaçınız İlhamə xanımdır. Narahat eləmirsiniz İlhamə xanım, əksinə qoşulursunuz, dərdimizə şərik olursunuz. Eşidirik sizi. Cengiz müəllim, mən bu günləri, yox, bir neçə gün bundan qabaq, olam o fəlakətlə bağlı. Öz həyatımda da çətinliklərlə qarşılaşıram, nə izin? Çünki bu bizim canımızdır. Türkiyə bizim qanımızdır. İnanın Allaha, hal-hazırda elə bir vəziyyətdə ayaqdayam ki, demək olar ki, fikirləşməsinlər türk qardaşlarımız ki, onlar tək deyil. Çünki biz varıq, biz Azərbaycan xalqı var. Mənim kasıb bir insan olsam da yalnız dualarım, ürəyim varlıb ki, dualarım bu dəqiqə o ənkaz altında qalan qardaşlarımız üçündür ki, sağ-salamat heç olmasa ən azından bir ümid işığı olsun Allah ailələr üçün. Ölənlərə Allahdan rəhmət diləyirəm. Çox sağ olun. Türk qardaşlarımıza Allah səbir versin. Allah bir də belə bir bəlaları biz qardaşlara, bizlərə, bizim kimi müsəlman insanlara, bir-birini sevən insanlara qismət eləməsin. İlhamə xanım, Allah sizə də səbir versin. Çox sağ olun. Hər birimizə səbir versin həqiqətən də. Çox sağ olun, çox sağ olun. Cengiz müəllim, bir də vurgulamaq istəyirəm ki, çox mənə o qədər düzdür, göz yaşlarımla izləyirəm efiri, şəbəkələri. Amma baxıram ki, bizim millət həqiqətən də doğrudan da hər gözəlliyə layiq bir insandır, sağ olsunlar. Hər kim nə əziyyət çəkirsə, bir Azərbaycanlı kimi, bir qazi anası, şəhid gəlini kimi təşəkkür eləyirəm. Hər birinə təşəkkür eləyirəm, sağ olsunlar. Allah var eləsin, əziyyətlərini haqlarına halal eləsinlər. Allah sizdən də razı olsun ki, bu günləri mənim bu dərdinizə şərik olmağıma, bütün Türkiyəmin dərdinə şərik olmağıma izin verdiniz. Çox sağ olun. Allah razı olsun sizdən. Təbii ki, mən bu günlərdə ayrı cürdə ola bilməzdim, İlhamə xanım. Çünki mən bu millətin içindənəm. Damarımda Azərbaycan qanı var. Həqiqətən də Ulu Öndərin gözəl bir sözü var ki, mən də fəxr edirəm ki, Azərbaycanlıyam. Həqiqətən də biz fəxr edirik ki, həqiqətən də Azərbaycanlı. Sizin gözəl ürəyiniz var ki, bu çağda, bu saatda həqiqətən də zəng elədiniz öz fikirlərinizin mənimlə bərabər. Ümumiyyətlə, insanlar, milyonlarla insanlar sizi eşitdi. Çox sağ olun, İlhamə xanım. Təşəkkür edirəm sizə. Tək ki, ümumiyyətlə sizin kimi analar, bacılar çoxdur. Mən küçədə də gedəndə mənə yaxınlaşırlar, öz fikirlərini söyləyirlər ki, Cengiz müəllim, dördüncü gündür bu gün olur ki, yəni artıq proqram necə dəyişib, həqiqətən də necə səmtə yönəltmişsiniz? Deyirəm, belə də olmalıdır, çünki mən deyib gülə bilmərəm burada. Deyib gülə bilmərəm, bu mənim qanımda, canımda yoxdur. İnsanlar var ki, yazırlar, biraz çox xahiş edirəm, diqqət yetirin.
Diqqət yetirin ki, yəni bugün qardaş Türkiyənin də ürəyimiz həqiqətən də. Mən səhnədə aktyoram, səhnədə oynaya bilərəm. Amma burada aparıcı kimi mən bu səmtə də dəyişə bilirəm, o səmtə də dəyişə bilirəm. Millətimi tək qoya bilmərəm. Ona görə də... Yəni, o da insanlar... böreği sıradan çıxardır təbii ki. Amma dağıntılardan mən bildiyimə görə çıxanları dializ edirlər. Mütləq. Qanını mütləq. Dəyişdirirlər, çünki qanda bildiyim qədərilə, səhv etmirəmsə, keratin həddən çox çoxalır. Bəlkə də səhv eləyə bilərəm, ancaq yəni... İndi bax, ona görə də həmin o tibbi, müəyyən o dializlərlə bağlı o cihazları lazımdır hal-hazırda qardaş Türkiyəyə. Artıq yəni, qan duruldan dərmanlar lazımdır. Ümumiyyətlə, yəni varfarin demə, nə bilim, fenelin demə, yəni o qan durulucularıdır bunlar, varfarexdir. Yəni bax bu dərmanlara, çoxsa onlar da Rusiyadan gələn dərmanlardır. Hal-hazırda həqiqətən də onların bu dəqiqə ehtiyacı var qardaş Türkiyəyə. Keçmiş olsun bir daha deyirəm. Daha bir telefon xəttində tamaşaçımız var. Salam eləkim. Eşidirəm sizi bacım. Alo, eşidirəm sizi, eşidirəm sizi. Alo, salam, sabahınız. Salam, salam, Çingiz, buyurun. Çingiz müəllim, birincisi bütün Türk dünyasına, Azərbaycan xalqına başsağlığı verirəm. Çox sağ olun, çox sağ olun, amin. Və demək istəyirəm ki, siz iki gün bundan əvvəl verilişdə dediniz ki, heç bir qarğışdan istifadə eləmək lazım deyil. Bəli, heç bir qarğışdan istifadə eləmək lazım deyil, Allaha sığınmaq lazımdır. Bəli, Allaha əmanət eləyin. Yenə də eləməyin. İrqindən, dinindən, vəzifəsindən, görünüşündən asılı olmayaraq, insanları bir-biri ilə mehriban olmağa çalışmaq, olmağa çağırıram. Bəli. Mən insanları çağırıram ki, ey insanlar, gəlin bir-birimizin səhvini arxadan yox, mehribancasına üzümüzə deyək. Bəlkə ondan bir nəticə çıxarıb, biz əyri yolda olur da həyatda olan insanı düz yola qaytara bildik. Yıxılanı baltalamaq lazım deyil. Təbii ki. Gəlin həmişə bir olağın. Bir dənə mahnı var, deyir, tələsin ey insanlar, həyəcandan yadımda deyil. Mən həqiqətən Rəşid Bey, bu tam Allah rəhmət eləsin, o ifa eləmişdi o mahnı. İnsanlara bir olmağı, mehriban olmağı, bir-birinə badalaq qurmağa çağırmıram. Nəyinsə pulun naminə, vəzifənin naminə başını dik tutan insanlar var. Özündən razı olub, mənəm deyən insanlar. Bəli. Demək lazımdır ki, bugünə baxıb həyatda Allaha sığınmaq, insanları yıxıb sürüyüb onlara badalaq gələmək olmaz. Gəlin həmişə Allaha yalvaraq, fikrimizdə yox. Həmişə çörək yiyəndə, oturanda, duranda, gəzəndə Allahımızın, Peyqəmbərimizin adını başımızın üstündə tutaq. Bu qədər. Allah heç kəsə bir də belə pis günlər qismət eləməsin. Allahım, sağ olun. Çox sağ olun, amin deyirəm. Minnətdarım Zəngiyüzə görə həqiqətən də bax belə alicənab xanımlarımız var, analarımız, bacılarımız var ki, öz fikirlərini bu saatda, bu çağda zəng eləyib, öz fikirlərini bərabər bölürlər. Zənglər çoxdur həddindən ziyadə. İnstagram səhifəyə də, telefonu, WhatsAppına da mənə də yazan insanlar var. Həqiqətən də oxumaqla bitmir, oxumaqla bitmir, dükənmir. Sadəcə verilişimizin həcmi bilirsiniz ki, 11-in yarısından düz 12-yə qədər. Yəni sizin hüzurunuzdayıq. Amma inandırım sizi ki, bu səmtə də yönəldim. Bu səmtə də yönəldim, heç gözləmədiyim bir şey başıma gəldi. Hər gün şov xarakteri daşıyan bu proqram, insanların sevimlisi olan proqram, insanların axımla bu verilişə zəng eləyən insanlar, zarafatlarımızı, qəhqəhlərimizi həqiqətən də, necə deyərlər, o maraqlı fikirləri həqiqətən də insanlarla bölüşən Çingiz bugün tamamilə mən çox dəyişmişəm. Nəinki bugün, yəni zəlzələ baş verən gündən həqiqətən də dəyişmişəm. Tək mən yox, ümumiyyətlə bütün çöldə, bacada gəzən insanlar bizim Space kanalında bütün yəni rəhbərlikdən tutmuş hər birinin bu çağda, bu saatda həqiqətən də üzləri gülmür. Amma toparlanmaq lazımdır, dualarımızı eləyək. Bu günləri həqiqətən də cümə günüdür, cümə günündə dualarınızı əsirgəməyin ki, millətimiz, xalqımız yaxşı inkişaf eləsin. Bizdən ayrılmayın. Bu çağda bilirsiniz ki, Space kanalında reklamlar gəlir. Reklamlardan sonra həmən sizlə bərabərik. Kanalı çevirməyin, bizi ilə qalın. Nuşican deyirəm, Azərbaycan. Başımız sağ olsun, qardaş Türkiyə. Siyazən dadlı toyuqların baş sponsorluğu ilə Nuşican reklamlardan sonra davam edəcək. Reklamlardan sonra sizlə bərabərik, əziz tamaşaçılar.
İnsanlar axır, axın var, böyük axın var, həqiqətən zəng gəlirlər. Hər bir kəs Space kanalında mənə dəstək idi, həqiqətən də təşəkkürümü bildirəm. Hal-hazırda telefon xəttində daimi tamaşaçımız var. Salam mələkim. Salam mələkim, Çingiz müəllim. Eşidirəm sizi, necəsiz? Mən sağ ol, şükürəm. Hə, buyurun, eşidirəm sizi. Alo. Alo, eşidirəm sizi. Sizdəyəm. Eşidirəm, Çingizdə danışır sizinlə. Telefonda problem var, yoxsa nətər? Alo. A bəli, bəli, eşidirəm sizi. Yəqin telefon xəttində nəsə problem var, amma biz eşitdik, onu sonra telefonla kəsildi səslər. Yenə insanlar yazırlar, Çingiz müəllim, çox sağ olun ki, bu çağda, bu saatda həqiqətən də ürəyimiz və ürəyimiz qardaş Türkiyə ilə bağlıdır. Bu belə də olmalıdır, həqiqətən də belə o da olmalıdır. Çünki bütün günü efir vaxtına, yəni çalışıram, baxım, oradan nəsə informasiya götürüm, həqiqətən də baxıram o insanlara, oradan çıxan insanlara, nə bilim, çox əziyyət çəkirlər. Biz də əziyyət çəkirik içimizdə təbii ki. Telefon xəttində tamaşaçı işləyirik. Bəli, salam mələkim. Salam mələkim, Çingiz müəllim. Mənəm, Rafael müəllim, Qustafa şəhər. Ay can, hə, Rafael müəllim, eşidirəm əzizim. Çox sağ olun ki, öz fikirlərimizi artıq iki gündür ki, bizi ilə bərabər bölüşürsünüz. Eşidirəm əzizim. Mən də getmişdim bəyəklər yenə bir o tədbirlərə. Oradan gəldim, sizin o mənfur qonşumuz olan o dığanın sözü mənə çox təsir elədi. Mən öz fikrimi bildirmək istədim. Buyurun. O vaxtı mən 17 dənə dığa xilas eləmişəm o vaxtı Stepanakertdə. O zəlzələ olan zaman. Hələ bir təyyarəmizi vurub partlatdılar onlar. Bəli, bəli, həmən zaman mən oradaydım. 17 dənə dığa xilas eləmişəm. Ayb olsun onlara, ar olsun onlara. Mən heç vaxt elədiyim şeylərə təəssüflənməzdim. Bir günlər çox təəssüflənirəm ki, o vaxtı mən orada olub onları xilas eləmişəm. Mənə çox təsir elədi onların o sözü. Bilmirəm, üzr istəyirəm, yaduzdadırsa, yaduzda deyilsə, bir nəfər təyyarədə xilas olan insan var idi. Əli də yanmışdı. Hətta onlar orada demişdilər ki, o türkdür, biz niyə ona xilas eləyək? Bəli, amma gör, mən. Belədirlər, misal var ki, itürər, karvan keçər, onu da fikir verməyin. Təbii ki, biz qürurlu xalqıq həqiqətən də. Kişinin sözü vardı, yoxsa qutad boy verim artıq. Rəfail müəllim, xəttə problem var, nədirsə, eybi yoxdur. Rəfail müəllim, bilirəm, artıq siz dünən yox sıra gündə əlaqə saxladınız, öz fikirlərimizi dediniz. Təbii ki, bir Azərbaycanlı vətəndaşı kimi, mən bilirəm ki, Axstafada da bu fikirlərlə həqiqətən də şərikdirlər, qardaş Türkiyə ilə də ürəkləri. Hər bir Azərbaycanlı, Bakının 32 kəndi, ümumiyyətlə rayonlarımız, həqiqətən də hər biri, artıq biz bunu efirdən də görürük ki, hər bir rayon yardım gətirirdi, yardım gətirirdi. Ona görə də hər bir Azərbaycanlıya təşəkkür edirəm həqiqətən də. Öz dərdimiz, sərimiz demək olar ki, yadımızdan çıxıb fikirlərimiz ancaq qardaş Türkiyədədir. Hətta dünən bir yaşlı qadın vardı, deyir, Çingiz müəllim, deyir, o qədər dərman içirəm küçədə, amma inanın ki, deyir, bütün dərdlərim, problemlərim, belə bilin ki, həqiqətən yaddan çıxıb yönəlmişəm fikrimi Türkiyə ilə bağlı. Həh, Sara xan, bax belə, bilirəm ki, siz də əziyyət çəkirsiniz içinizdə, hər cümə günü olanda, xüsusilə o şəhid ailələrinə biz gedəndə, görürdüm ki, gözünüzün yaşı dayanmır. O cümlədən də biz, içimizdə o şəhid ailəsində girirəm. 10 dəqiqədə, 15 dəqiqədə olsa şəhid ailəsində o problemlərdən ayırıram, uşaqla bir az söhbət edirəm. Uşaq balaca olanda təbii ki, dərdi sarı balacadır. Başa düşməyəndə valideynlərlə söhbət eləmişəm. O beynimdən heç vaxt çıxmır mənə. İnsanın vicdanı olanda, mərhəməti olanda, yəni elə bir şeylərə tez sarsılır. O vaxtı mənim yadımdadır ki, mən əmimin toyu idi, 88 ya 89-cu il idi, dekabrın 10-u, Ermənistanda zəlzələ olan günü. Hətta gəlib toyu musiqini qadağan eləmişdilər. Yəni, onların Ermənistanda olan zəlzələyə görə bizim Azərbaycanda toya icazə verilmirdi. Ancaq onlar türklərin ölümünə sevinirlər. Həqiqətən də, həqiqətən də bu. Nədir bu, nə bəladır, nədir bu, nə deməkdir, bilmirəm, valla. Belə də, bu il bilirsiniz, doğrudan da çox telefon xəttində bizim əməkdar mədəniyyət işçisi, rejissorumuz Ramin Hacıyev xəttədir.
O da təbii ki patriot bir insandır. Həqiqətən də illərləndir ki qardaşı, anası həqiqətən də Türkiyədə yaşayıb, çalışıb, həqiqətən də ailə üzvləri. Amma bugünləri bu fikirlərə həmfikir olmaq istəyir bizimlə bərabər. Hacıyev, eşidirəm sizi. Salam eləkim, Ramin bəy. Salam eləkim, xoş gördük. Əslində, xoş eşitməliyik. Deyəsən, bəlkə də düz olar. Salam, mənim əziz qardaşım, salam. Əleykümə salam, salam. Keçmiş olsun. Amin, keçmiş olsun. Bir də belə bir dərd görməyək, amma hər dəfə deyirik. Mən bilirəm ki, sən də bu işlərə sakit qala bilmirsən, ona görə səni eşitmək istəyərdik. Əlbəttə ki, Türkiyədə biz yaşamışam, oxumuşuq, amma o da olmasaydı da bizim canımızdır da, bizim qanımızdır. Eyni bir millət, iki devlət olaraq bunu indi də daha çox hiss edirik. Çünki biz çalışırıq ki, dərdinə yanaq, çataq. Nəsə bir kömək eləyək, əlimizdən gələn, gəlməyən hər bir şey əsir gəmirik. Allah köməklərində olsun, keçmiş olsun, bir də belə bir acı yaşatmasın. Yeri gəlmişkən sağ olsun devlətimiz, xalqımız. Yəni, bunlar hamısı göz qabağında oldu bu əməklər. Özün görsən ki, iki gün ərzində nələr Azərbaycandan Türkiyəyə 8 dənə 855 min manat həqiqətən iyanə olunub. Az pul deyil həqiqətən də. Bəli. İndi bizim də bacardığımız nə var, köməkli edirik, biz də getdik. Bilirəm, xəbərim var. Sən böyük ürəkli insansın. Valla, danışmaq bir çətin olur, çünki sosial şəbəkələri ilə vərəqliysən, kədərlənirsən, dolusan, bilmirsən, neyiniyəsən. Həqiqətən elədir. Nə bilim. Sən inanırsan, dördüncü gündə artıq o əmi dediyiz, Çingiz əziz dediyiz, mən özüm elə çönmüşəm, elə beynim çönüb. Yəni ki, biz çalışırıq ki, bu səmtdə aparaq verilişimizi, həqiqətən də bilmirəm, baxırsan, baxmırsan. Yəni, dərdimiz, sərimiz məhz qardaş Türkiyədir. Bəli. Çox sağ ol, Hacıyev, minnətdaram. Dəstək oluruq, Allah köməyimizdə olsun, Allah köməklərində olsun. Cümləmizin. Bir də belə bir şey yaşamayaq. Çox sağ ol, minnətdaram. Təbii ki, bizi ilə telefonda hal-hazırda əməkdar mədəniyyətçisi, həm rejissor, həm aktor Ramin Hacıyev idi ki, bizi ilə bərabər öz fikirlərini, arzularını söylədi bizə. Təbii ki, Ramin, çox sağ ol, minnətdaram sənə, var ol bir Azərbaycanlı kimi. Həqiqətən də səninlə fəxr edirəm ki, bizim belə bir görkəmli həm rejissorumuz, həm belə bir aktorumuz var ki, öz fikirlərini bu saatda, bu çağda Space kanalında, Nuşu Can proqramında qoşulub və sözlərini bizə dedi. Minnətdaram. İnsanlar yazır, yenə yazırlar, maşallah, fikirlərini söyləyirlər. Həm İnstagram səhifədə, həm WhatsApp-da yazırlar ki, Çingiz müəllim, həqiqətən də ürəyimiz sizi ilədir, çox sağ olun. Famil yenə dözmür, yazır ki, Çingiz müəllim, qardaş Türkiyə, başı sağ olsun, başımız sağ olsun. Bu çağda biz həqiqətən də dəstəyik. İnsanların böyük axım, yəni həqiqətən də qardaş Türkiyə ilə bağlı çox fikir edirlər. Bilirəm, fikir edirlər. Telefon xəttində yenə tamaşaçımız var. Salam, belə ki, nəsə, boy düşdəyib, yoxdur, düşər, yenə zəng eləyər. Odur ki, mən bir daha vurgulamaq istəyirəm ki, həqiqətən də iki dövlət, bir millət. Ulu Öndərimizin gözəl bir sözü var idi. Ulu Öndər hakimiyyətə qayıdandan sonra bilirsiniz ki, çox işlər gördü, çox işlər yaratdı. Qardaş Türkiyə ilə də bizi biraz da yaxınlıq elədi. Təbii ki, bu böyük bir məktəbdir həqiqətən də. Və onun davamçısı cənab prezidentimiz, Ali Başkomandamız İlham Əliyev canabları sağ olsun ki, bu dəqiqə bütün səmti, bütün fikri məhz qardaş Türkiyədədir. Təbii ki, bütün Azərbaycan xalqı da olaraq səmtimizi yönəltmişik ora həqiqətən də bizim canımız, ciyərimiz, qardaş Türkiyə əgər bu bəladadırsa, biz də o bəlalarla yaşayırıq. Hətta efirdən görürsünüz ki, çox şaxtalı bir hava keçir orada həqiqətən də. 4-5 dərəcə deyirlər şaxta var. Görünməyən bir şeydir, qar da yağır gecə radələrində. Artıq orada işçi qüvvəsi həm yorulub, həm o soyuq, həm o faciə, həm o yerin altından kiminsə nəfəsi gəlirsə, onu çıxardanda uşaq kimi necə sevinirlər həqiqətən də. Və biz də sevinirik buradakı kimsə bu gecə yenə çıxdı. Ümidimizi Allahdan üzməyək. Bir daha deyirəm, bu gün cümə günüdür. Cümə günümüz mübarək olsun. Təbii ki, bu cümə günündə dualarımızı əsirgəməyək. Çox xahiş edirəm. Meçidə gedin, meçidlərə gedin. Əziz analar, bacılar, xüsusilə namaz qılan insanlar, dualarımızı əsirgəməyin. 3000 qardaşın həqiqətən də tək bacısı olan bir şəhidimizin anası zəng eləyib. Tip bacısı Arəstə xanım. Buyurun, onun anası zəng eləyib. Salam, mələkim. Salam, mələkim.
mümkün. Anam, eşidirəm sizi. Mən... Çingizlə danışırsınız, eşidirəm, buyurun. Toparlanın, bilirəm, çətindir sizi için. Amma sizin zənginizə də ehtiyacımız vardı, həqiqətən də. Mərdan, Zəhra, üç yorğan, bir döşək, iki balış hazırlayıblar. Arəstənin balaları. Bildim, bildim. Dedi ki, nənə, heç olmasa ehtiyacları olar bu soyuqda, bu qışda. Özüm sırmışam yorğanı, döşəyi. Mən onları göndərmək istəyirəm. O balaca uşaqlardakı böyük yürəyə baxın siz. Of. Çingiz müəllim. Demək, o Arəstə bacımız öz uşaqlarını da, maşallah, özü kimi belə vətənə xeyirliyə yetişdirə bilib, millətə xeyirli yetişdirə bilib, həqiqətən də. Onları sabah... Bu, sizin verdiyiniz tərbiyədir, təbii ki. Həm mən baxmışam uşaqlara, qızıma da. İki oğul, bir qız böyütmüşəm. Çingiz müəllim. Özüm işləyirəm. Biləcəri, dəmir yol, mühafizə departamentini 30 ildə işləyirəm, Çingiz müəllim. İndi elə hesab elin ki, Azərbaycan xalqının bütün oğulları sizindir. Mən də olmaq şərti ilə. Sağ olun, Çingiz müəllim, sağ olun. Onları necə göndərə bilərəm, onu bilmək istəyirdim mən. Birisi ki, Tiflis prospektində Heydər Əliyev adına Əl Oyunları Sarayının oradan və orada və dənizkənarı parkda idman sarayı var. Bilirsiniz ki, orada da Heydər Əliyev fondu toplayır. Biz kirayə yaşayıram. Bu kirayə qalırıq da dövlət ödəyir pulun. Deməli, dövlət adamları. Mən Patandat Oxford məktəbi yanında kirayə qalıram. Uşaqlar Oxfordda oxuyurlar ikisi də. Çingiz müəllim. Sizə daha yaxın mənə belə gəlir ki, bu, bulvardakı ola bilər, əlin oyunları, ora daha yaxın ola bilər sizə. Olsun, olsun. Anam, öpürəm sizin əllərinizdən. Əllərinizdən öpürəm sizi, bağrıma basıram sizi. Sağ ol, Çingiz müəllim, Allah köməkiniz olsun. O uşaqların da gözlərindən öpün, halal olsun onlara ki, bu əməllərinə görə həqiqətən də. Sağ olun, çox sağ olun. Çox sağ olun. Sağ olun. Çox sağ olun, Arəstənin də ruhu şad olsun həqiqətən də. Allah, billah, bilmirəm. Neçə-neçə şəhidin arasında pak bir qızımız, həqiqətən də tip bacımız. Onun haqqında yəqin ki, hekayələr yazılacaq, filmlər çəkiləcək inşallah. Vallahi söz tapmıram. İnanın ki, bu çağda, bu saatda tüklərim bədənimdə biz-bizdir. Amma ona baxmayaraq, yenə deyirəm, həftə içi 5 gün çalışıram ki, sizin hüzurunuzda olum. Artıq 4-cü gündür ki, biz Azərbaycan olaraq bu proqramımızın içində də matəmdir. Matəm saxlayırıq həqiqətən də, çünki qardaş Türkiyədə bir həftə ki, matəm elan olunmuşdur və inandırım sizi ki, elə biz də vurğulayırıq ki, o matəmi saxlayırıq. Bütün teatrlarda tamaşalar dayanıb, bilirəm ki, dayanıb, elə bizdən götürək akademik musiqili teatrda, bilirəm ki, 3 tamaşanın 3-ü də dəyişib, yəni növbəti həftələrə saxlayıblar tamaşaları. Ona görə bir daha minnətdarımı bildirəm. Həqiqətən də bütün teatrlar, bütün Azərbaycan xalqı da bu matəmi saxlayırıq. Biləsiniz, qardaş Türkiyə, ürəyimiz sizlə bərabərdir. Artıq Sara xanım Müzəffər şəkər çörəkləri çıxardıb sobadan. Həqiqətən də çox çətindir, çox çətindir, bizi üçün çox çətindir. İnandırım sizi ki, Space kanalının bütün əməkdaşları artıq bir neçə gündür ki, üzlərimiz gülmür. Bizim Sona xanım, həmişə Sona xanım, bizim alicənab xanımdır ki, həqiqətən də illərdir ki, Space kanalında çalışır. Hər zaman gəlir proqramımıza və bizi ilə bərabər ağlayırıqsa ağlayır, gülür isə gülür. Çünki özü də bir ağdamlı qızı kimi həqiqətən də o əziyyətləri çəkib. İndi şükürlər olsun ki, ölkə başçımız artıq o torpaqları bizə qaytarıb. Sadəcə, bir az səbir lazımdır ki, buradan üzümü tuturam Qarabağ cəmatına. Yəni, müəyyən məqam var ki, mütləq o torpaqlara qayıdacaq. Çünki 86-cı illərdə mən hər zaman demişəm, bizim Gülüş Kraliçamız, Ofelia xanım yeri gəlmişkən, Nəsiba xanım həqiqətən də bu insanlarla konsertlər vermişəm o torpaqlarda. Allah bizə nəsib eləyəcək ki, yenidən o torpaqlarımıza da qayıdacaq. Təbii ki, biraz o minalardan təmizlənsin. Hər bir şey yerində olacaq inşallah, hər bir maşallah evlər tikiləcək. Arzular, diləklər həqiqətən də o torpaqlarımızda yenidən inşallah olur. Tezliklə qara buludlar götürülsün başımızın üstündən. Ümumiyyətlə götürsək Türk dünyasından qara buludlar uzaqlaşsın.
O da bir şey kalmıyor. Telefon hattında yine tamaşasımız var. Salam melekim. Alo, salam melekim. Biraz uzadan danışın zahmet olmasa. Alo. Biraz televizorun sesini alın ve mənimlə söhbət edirsiniz. Çingiz danışır sizinlə. Ola bilər, xət qırıldı, bir yoxdur. İnsanlar var ki, biraz həyəcanlıdır. Bu məqamda zəng vururlar, fikirləşirlər ki, düşə biləcəklər, düşə bilməyəcəklər. Təbii ki, mən bir daha minnətdaram. Hal-hazırda yenə vurğulamaq istəyirəm ki, Sovetskidan bizə yazırlar. Ürəyi bizi ilə olan insanlar var, yəni buradan bura aşağıdadır. Böyük hörmətlə Nasir qardaşım oradan yazır ki, Çingiz müəllim, ürəyimiz qardaş Türkiyənin yanında da şəkilini də çəkib göndərib mənə. Çox sağ ol Nasir, minnətdaram sənə. Həqiqətən də patriot bir insandır ki, bir qardaş Türkiyəyə buradan başsağlığı verirəm. Həqiqətən də düşüncəmiz, fikrimiz, dərdimiz, sərimiz məhz Türkiyə ilə bağlıdır. Bərdədən zəng vuran var. Salam eləkim. Əleykümə salam. Eşidirəm, eşitdim 85 yaşınız var. 85 yaş var. Allah can sağlığı versin sizə. 4 gündə ağlayıram, dözə bilmirəm o işə görə. Səbirli olun, səbirli olun. Çox xahiş edirəm, aqsaqqal. Bilirəm, anlayıram sizi. Allahdan arz eləyirəm ki, o ölənlər Allah rəhmət eləsin. Qalanlara can sağlığı. Amin. Heç gündə Allahın olsun, çörək deyə bilirəm. Yoldaşım deyir ki, yazıqsan ki, boşa kişisən. Gənə xeyri yoxdur, təyinə bilmirəm, gecə günüz. Ancaq karala baxıram. Balalarım da hərbiçidir, nəvəm də fısad. Füzulun Əhməd Bəli kəndində hərbidə qulluq eləyir. Bax, gözümün yaşı qorumur o işə görə. Məni yandıran o dığa gör nə söz danışır. Halbuki Bərdədə mən avtobayda da işləmişəm. Neçə il bir yerdə işləmişim, çalışmışam mənəşələrə. Hörmət eləyəm, kömək eləyəm. Amma gör, namərd uşağı, namərd. Nə təhər, yediyi qalı ağızda çöyürəm millətdilər. Ona görə minnətdarım sizə, qadan qalın başını. Qada görməyəsiniz, aqsaqqal, minnətdarım, Allah taala sizi. Başqa gücüm çatmır, yox Allah, nə eləyim. Ancaq umudum Allaha. Dualarınızı eləyim, bugün cümə günüdür, dualarınızı eləyim. Sizə də can sağlığı arzu edirəm mən. Davam eləyirəm, eləyirəm. Əsəblərinizi pozmayın, çox xahiş edirəm sizdən. Sağ ol, qadan qalın, sağ ol. Minnətdaram zəngüzə görə, aqsaqqal kişidir ki, maşallah, Bərdədən bizə zəng eləyib. Həqiqətən də yeri gəlmişkən, Gültəkin xanım qrupda yazıb ki, hələ də evlatlarından bir xəbər yoxdur. Sosial şəbəkələrdə çox xahiş edirik. Boş-boş məlumatlar paylaşmayın. Çox xahiş edirəm. Onun qohumları var, uşaqların, yəni qohumları var, uşaqları var. O xoş xəbərlər, yəni çox xahiş edirəm. Ağır xəbərdə olsa, bu insanlar gözləyirlər. Çox xahiş edirəm, biraz səmimi olaq. Azərbaycan xalqı doğrudan da həm səmimi, həm qururlu xalqdır. Yəni, rəsmi məlumat olsa, təbii ki, paylaşılacaq. Çox xahiş edirəm, biz diqqətli olaq biraz belə şeylərdə, yəni ümumi mərd xalqıq, həqiqətən də müdürük xalqıq, biraz bu mürdlüyü, mərdliyi həqiqətən də saxlasaq, biraz da pis olmaz. Allahdan arzumuz budur ki, artıq saatlar keçir, vaxtlar keçir, amma ona baxmayaraq o çöküntünün altından kimsə salama çıxırsa, həqiqətən də biz sevinirik Azərbaycan xalqı olaraq. Orada bizim qardaşlarımız var, bacılarımız var. Bizim Azərbaycandan gedən xilas edilərimiz var. Telefon xəttində yenə tamaşaçımız var. Salam, belə ki. Salam, Çingiz müəllim, salam. Eşidirəm sizi. Mən sizi təsirdən rahat edirəm. İnanın ki, bu zəlzələ ilə bağlı zəng eləyirəm. Əcəb eləyirsiniz. Mən evdə otura bilmirik. Bu da 4 gündə bizim gözümüzün yaşıdır. Çox düzülməz dərsdir. O balaları görəndə, o ananın baladan ayrılmaması, balanın anadan ayrılmaması, bir-birinin əlindən tutması, inanın ki, bizi elə onlar kimi ölü bir vəziyyətə gətiribdir. Allah bu gündən belə xalqımıza belə günlər göstərməsin, Çingiz müəllim. Amin, amin anam. Çox, çox pis oluruq, həddindən artıq çox pis oluruq. Qaldı o ermənilərin fikirlərinə. Onlara biz nə deyək ki, ürəyimiz soysun. Bu günümüzdə də bizdən əl çəkmirlər. Bu günümüzdə də bizə bu cürə yanaşırlar. Axı biz onlara dəfələrlə,
Hətta onlar bizimkiləri qırdığı bir vaxtlarda, bugünkü gün mənim yadımdadır ki, bizim bir samolyotumuz getdi orada. Təyyarəmiz bəli. Bir nəfərdən bircə nəfər salamat qaldı. Bayaq o barədə söhbət elədik ağsaqqalla. Hə, yəni bunlar gör nə qədər mənfur xalqdır ki, bugünkü günümüz elə sevinirlər. Allah onları sevindirməsin. Allah bizi bir daha belə günlərlə qarşılaşdırmasın ki, bizə qarşı valla olan biz, belə... Valla biz müsəlman olaraq, Azərbaycanlı olaraq biz onlardan fərqliyik. Sadəcə cümə günüdür. Allaha tapşıraq. Biz geniş xalqı. Qarğış eləməyək, Allaha tapşıraq sadəcə. Qarğış eləmirəm. Yəni deyirəm Allah... Allah bizi kimlərəsə yanı nəfər deyim, belə qaxınç yeri eləməsin. Allah bizi bu vəziyyətlərdən çıxartsın. Amin, amin. Biz, çox sağ olun. Biz iyilikdən itirən xalqıq. Biz iyilikdən itirən xalqıq. Yəni ona dözmüşüksə bu dərdə dözəcəyik. Buradan da çıxacağıq. Həqiqətən belədir. Allahın köməkliyi ilə Allah o balalarımıza kömək olsun. Amin. Xalqımıza səbir versin. Türk xalqımıza səbir versin. Yəni biz eyni xalqıq, eyni millətik. Bizim bu çıxıqlı günlərdə onların ki orada, o çıxıqda, o qiyamatda, onların daş altında olması bizim ürəyimizi ağrıdır. İnanın ki, televizora fasilə verə bilmirik, ancaq oranı izləyirik, İnanıram. Sizləri izləyirik. Çox sağ olun, bilirəm ürəyimiz doludur, valla bilirəm ürəyimiz doludur, vaxtımızda da az qalıb, təşəkkür edirəm zəngüzə görə, minnətdaram. Belə, mənim əzizlərim, təşəkkür edirəm. Həftə içi 5 gün mən üçün ki, sizlərlə bərabərəm. Verilişimizin baş sponsoru Siyazən Dadlı Toyuqlarıdır. Siyazən Dadlı Toyuqları 1984-cü ildən bəri ağzınızın dadına uyğun məhsullar istehsal edir. İstehsal prosesində keyfiyyət, gigiyena qaydaları və üzü qibləyə halal kəsim normalarına xüsusi diqqət göstərdiyi üçün illərdir ki, hər kəsin sevimlisidir. Siyazən Dadlı Toyuqları keyfiyyət üzrə sertifikata, kəsim prosesində müasir standartlara, halallıq üzrə hər il yenilənən sertifikatlara sahibdir. Yeməklərinizin əvəz olunmaz dadı təbii ki, Siyazən Dadlı Toyuqlarıdır. Təşəkkür edirik Siyazən Dadlı Toyuqlarına. Oba Marketə dərin təşəkkürümü bildirəm. Həqiqətən də çox böyük endirimlər var. Gedin, obadan endirimlərdən yararlanın. Və harika un və makaronlarına dərin təşəkkürümü bildirəm ki, sponsorlarımıza həqiqətən də bu çağda, bu saatda ehsanlar pişirilir bu sponsorlarımızın sayəsində. Hətta yardımlar da edir bizim sponsorlarımız Qardaş Türkiyəyə. Ehsan olaraq... Artıq ketələrimiz hazırdır. Zara xanım, çox sağ olun, minnətdaram sizə. İnşallah bu əməkdaşlara burada paylayacaq bunları Allahın izni ilə. Dualarımızı eləyin, əziz dostlar. Əziz dostlar, əziz qardaşlar, əziz həmvətənlərimizi, dualarımızı eləyək qardaş Türkiyə üçün. İnşallah, Əshab-ı kənddə, kəftə, həqiqət, o bəndələrini yatızdırıb, həqiqətən yedizdirib, acıtmayan Allah həqiqətən də o dağıntılar altında olan bəndələri oradan xilas edər inşallah. Biz o möcüzəyə inanırıq, bir Allahın mərhəmətinə inanırıq, biz Allahımıza güvənirik. Həqiqətən də bu cümə günündə dualarınızı eləyin qardaş Türkiyə üçün. Ümumiyyətlə, hər bir kəs dualarını eləsə, inanıram ki, günü gündən inkişaf eləyərik. Telefon zəngləri çoxdur, amma biz zəngləri qəbul eləyə bilmirik, hamını qoşa bilmirik, həqiqətən də üzürlü hesab eləyin. Bugün çox gözləmədiyimiz insanlar artıq operatorlarımızdan deyirlər ki, bizə zənglər gəlir. 3000 şəhid qardaşın tək bacısı Arəstə xanımın anası, vallah billah, bir çox tanınmış adamlar, həqiqətən də əməkdar insanət xadimləri bu çağda, bu saatda efirə qoşulurlar, öz fikirlərini bizi ilə bərabər bölürlər. Çünki biz sırf zəlzələ ilə bağlı söhbətlər edirik həqiqətən də. Başqa bir şey danışa bilmirik, danışmaq istəmirik də. Çünki orada çünki insanlar soyuqdan əziyyət çəkirlər həqiqətən də. Yeməksiz qalıblar, yəni susuz qalıblar o dağıntıların altında. Biz burada o qədər də qəhqəhə çəkib deyib gülə bilmərik. Biz burada da gözəl yeməklər pişirib yiyə bilmərik. Biz burada ancaq ehsan pişirə bilərik həqiqətən də və dualarımızı eləyə bilərik. Belə, sona qədər dua eləmək lazımdır. Bugünlük bu qədər cümə günüdür, sizdən ayrılıram. Sabah şənbə və bazar günüdür. Tərlanım da sabah burada olacaq inşallah. Bilin ki, şənbə, bazar sizlərlə olmuram, istirahat günümdür. Amma o istirahat heç mənə Allah göstərmir. Çünki fikrim, düşüncəm, zeynim, qardaş Türkiyədədir. Həftənin birinci günü, ayın 13-ü, fevralın 13-ü. Allah nəsib eləsin. Mən Çingiz yenə deyim sizə ki, Nuşucan Azərbaycan. Qardaş Türkiyə, başımız sağ olsun. Sağ olun, həftənin birinci gününə qədər. Siyazən Dadlı Toyuqların baş sponsorluğu ilə Nuşucana baxdınız.